44 günlük Vətən müharibəsində neçə-neçə igid oğullarımız vətən uğrunda canlarından keçdi. Həmin igidlərdən biri də Yevlağın fəxri Anar Umarovdur. Anar Umarov Məhəmməd oğlu 1991-ci ildə mayın 12-si Yevlaq şəhərində sürücü ailəsində anadan olub. O uşaqlığından çox sakit və tərbiyəli olub. 1998-ci ildə Yağlav şəhərin işğəli qurbanıov adına 8 saylı tam orta məktəbin 1-ci sinifinə gedib. Ana oxuduğu müddətdə öz tərbiyəsi ilə hər zaman müəllimləri tərəfindən sevilib, seçilib. Şəhid Anar məktəbdə oxuyarkən idmana böyük marağı olub. Bu yüzdən də futbolla məşğul olub. Rayonlar arası futbol yarışlarında iştirak edib, uğur qazanıb. 2009-cu ildə həmin məktəbin 11-ci sinifini bitirib, məktəbi bitirdikdən sonra 2009-cu il iyulun içində hərbi xidmətə gedib. Hərbi xidmətini Axıstafa rayonunun Soyuqqulaq kəndində Artereya qurğusunda xidmət edir. Xidmət etdiyi müddətdə öz komandirləri, zabit və əskər yoldaşları tərəfindən sevilib. 2011-ci ildə hərbi xidmətini başa vurub. Şəhid anar vətənə çox bağlı olduğumdan, vətən sevgisi onu yenidən 2014-cü ildə Goranboy rayonunun Ağçəkənd kəndində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi işə başlayır. İşlədiyi müddətdə verilən tapşırıqları vaxtı vaxtında layiqincə yerinə yetirdiyinə görə 2019-cu ildə Kiçik Çavuş fətbəsinə yelənmişdir. Onun da qəlbində bir arzusu var idi. 30 il Erməni taptağı altında qalan torpaqlarımızı, Qarabağımızı geri qaytarmaq. 2020-ci sentyabrın 27-sində başlayan Vətən müharibəsində Anar ön cəbhədə kəşfiyyat bölüyündə kəşfiyyatçı kimi iştirak etmişdir. Xüsusi şücaət göstərərək düşmənin xeyli sayıdə canlı qüvvəsini və texnikasını məhv etmişdir. Anar haqqında çox danışmaq olar. O həyata çox bağlı idi, ailə qurmaq, xoşbəxt olmaq istəyirdi, lakin faşist ermənilər onun həyatla bağlı olan arzularını yarımçıq qoydu. Ana rın toy qoncaları bağlı qaldı. Bəylik libası geyinmək ona qismət olmadı. 2020-ci il oktyobrun 30-unda Qurov dağı istiqamətində gedən döyüşlərdə yanında mləmyotun partlaması ilə kürəyindən aldığı zərbədən qəhrəmancasına şəhid olmuşdur. Şəhidimizin atası Məhəmməd Umarov qəlbində daşıdığı oğul acısını dilə gətirməkdə çətinlik çəksə də başı ucadır. Çünki böyüklüyü oğlu düşmənlərə qan udduraraq şəhidlik zirvəsinə ucalıb. Yevlaq şəhəri Şəhidlər xiyabanında dəfn edilib. Bölümündən sonra Vətən uğrunda medalı ilə təltib olunur. Allah sənə rəhmət eləsin. Məktəbimizin fəxri şəhid anar. Sonunda bacın Ayselin dili ilə bu şeiri söyləmək istəyirəm. Baxanda rəsminə məğrurluq yağır, sinəmiz dağlanır, od tutub yanır, göz elə sən gələn yola boylanır. bizi tənha qoyub gedən qardaşım, bu ürək necə danışsın, dinsin, keş yalan olaydı gələn xəbərin. Gül tək məzarlıqda bitən qardaşım